İran bu cürə davam edəcəksə nə olacaq? İran ə, açıq deyim ki, dünyada gedən dəyişkənliyi ilə Azərbaycanın dövlət ə, strukturu ə, və bugünkü götürdüyümüz kurs ondan xəbər verir ki, İran dağılmağa doğru gedir. Nə olacaq? Ə, mən ə, bu aqta bir dəfə qısa çıxlama vermişəm. 2023-cü ilin ə, Türkiyənin yüzilliyində, yüzilliyi tamam olan zaman ə mən hesab edirəm ki, Türkiyə özünün super gücünü bölgəsəl deyil, ə, ulusa dəyər ki, küərsəl bir güc olduğunu ortaya qoyduğu bir zamanda Tehran'da, Tebrizdə, Mərəbdə, Əhərdə, Xoyda, Zəncan'da, Ərdəbil'də, Cəngərdə, Məşəddə bütün türk şəhərlərində, Şirazda, İsfahan'da belə bizim ə, millətimizin ancaq küçələrdə Meydanlarda mən türkəm hayqıracaq, hayqıracaqını biz görəcəyik. Millionlar, 10 millionlar meydanlarda olacaq. Biz ona doğru gedirik. Bu millətimiz artıq yolu seçib. Təbriz, Tehran və digər şəhərlərimiz o günə hazırlaşır. 2024-cü il təbii ki Azərbaycan Türk dövləti İran olduğunu biz e, şahid olacağıq. 2025-ci ildə də inşallah ki Azərbaycan Təbriz mərkəzli olmasa belə, Tehran mərkəzli də ola bilər. Millətimizün özü seçəcək. Həmin Azərbaycan Türk dövləti dünya birliyinün üzvü kimi təsdiq olunacaq. Bizim çox az zamanımız qalır. Bizim üstümüzə bu qovvərlərin gəlməsi necə deyirlər, boşunadır. Millətimiz o yana hazırlaşsın. Böyük bir biz qələbəyə doğru gedirik. Farş şovinizmi, faşizm, rus şovinizm ilə bir yerdə Artər, e, o dünyada olacaqlar. Cənnət Fars dili daha cənnətdil olmayacaq. Fars dili Azərbaycanda Azərbaycan türkləri tərəfindən inkişaf ettirilib. Fars millətinə bir daha özlərinin tarixi keçmişi çərçəkləri öyrə, öyrədiləcək. Yalançı Firdəusi'nin Şahnamələri təbliğ olunmayacaq.